Sosial şəbəkələrdə qeyri-adi yolka görüntüləri yayılıb. Qalatv Baku Veysə istinadən xəbər verir ki, videodakı Şam ağacının üzərində 2-ci Qarabağ müharibəsində şəhid olan igidlərimizin fotoları yer alıb. Yolkanı 2-ci Fəxri Xiyabanda şəhid İlyası Fərid İbad oğlunun anası qurub. Şam ağacının üzərində 300-ə yaxın şəhid şəkli var. Qeyd edək ki, əslən Laçın rayonundan olan 22 yaşlı şəhidimiz İlyası Fərid Şuşa şəhərində gedən döyüşlər zamanı şəhadətə uçalıb. İgidimiz 2020-ci ilin oktyabrın 30-unda 2-ci Fəxri Xiyabanda Azərbaycanın milli qəhrəmanı Pulad Həşimovun qəbri yanında dəfn olunub. Allah bütün şəhidlərimizə rəhmət eləsin.